Səsil uşaqlar. 21 avqust 2021-ci il. Bəli. İsmayıllıdayıq, yoxlaxıcıdayıq. Gedirik Nabat filminin, Elçin Musaoğlu'nun rejissoru olduğu Nabat filminin çəkildiyi Həftəsi Yox kəndinə, tapmaq istəyir onu və Nabatın orada evini tapmaq istəyir, əgər qalıbsa. Murad Şükürlü. Tamam. Mirbuqar Abdulov. Nədir bunun adı? Cəfərlər çayı. Cəfərlər çayı, ha. Deməli, biz hələ getməliyik. Ox! Bəli, Azərbaycan gerçəkliyi. Otostop mədəniyyəti yoxdur. Həftəsi yox. Elə bu asfaltla gedir. Asfalt. Soldakı kənd görsənəcək. Here we go. Oradakı bir obyekt var. Ora kafe ya da ev olduğu bilinmir. Hər bir şey deyil. O yandan sola dönəcək. Hamı onu. Asfaltın sonuna kimi gedir. Asfaltın sonuna kimi gedirik. Ən dəqiq tərifi sən verdin. Buradan çaylar quruyur. Yol getdikcə üzü yuxarı gedir. Sadəcə şeydir. Asfaltdır deyə. Məncə nisbətən belə asandır. Yolda belə şeylərə rast gəldik. Əlqərəz. Təxmini 50 dəqiqədir gedirik. Google Map Muradın dediyinə görə göstərir ki 15 dəqiqə yol qalıb 1 km. Ehtimal edirik ki orada bir kənd var oradı. Amma indi dəqiq bilmirik. Bu da Muraddır. Bu da bu qardır. Muradın çantası ilə. Belə. Hələ ki sağıq. Mirbuqar çıxaq tarışındadır ola. Tütək düzəldəcək. Edanaş Mirbuqar. Hazırda Nabat filmlə baxırıq. Və o filmdən həmin evi tapmağa çalışırıq. Hayanda, bir dənə göstər, bu qar. Əlinlə işarə elə hayandadır səncə. Məncə, kəndi ortasında bir yerdə qırmızı dam var. Bura, ehtimal ki. Mən nədənsə Nabatın evin ağacdan oduncaqda xatırlayıram, amma palçıqdan. Hə, onun zaburları arasında və palçıqdan yığılmışdı. O ev təzə tikilidir, hə, o olmaz. Yəni o ev dedikdə bu nəzərdə tutulur. Amma o çayı keçib oradan getməliyik ora. Bəli. Buradır. Çox sağ ol. Nəhayət ki, bizə dəqiq dedilər, haradır indi. Uşaqlar, bir dəqiqə dayanın, mən onu gözümlə müəyyənləşdirim. Kadrda, hə, tapdım. Deməli, bu, biz buradayıq. Ev. Belə eləyəcəyik zaten. Burada nəsə gün düşür, yaxşı görmürəm. Haradasa karaoke bu yanlardadır ev. Gözlə görünür, orada ağacın dalındadır, arxasındadır. Kadrda bilmirəm necə görünür.
gün düşür diye yaxşı görə bilmirəm. Buradadır. Uşaqlar düşünürlər ki, nə tək etsinlər ki, ayaqları islanmasın. Ayaqqabı islanmasın, mən. Mən Muradın seçimini dəstəkləyirəm. Çünki sərinləmək məsələsi də var burada. Vüqar, tövsiyə edirəm sən də yoxlayasın. Murad sağ olsun. Çantanı verib bu qara. Yaşında yükləmiş ki mənim çantama. Pan eləmə, əməllim, pan eləmə. Yeməkdən, sonqadan, sonqadan qara. Saydaqdan sonra, nə sorsan? Oğlan, oradan mıyız? Oradan mıyız? Əftəsiyyat dedik. Rontal çıxdı. Amma biz yenə də əftəsiyyat dedik. Qəlblərdən əftəsiyyat. Baxın, o ev Nabatın evi bu olmalıdır. Deməli, gedirik. Bu kənddə o tərəfdə olanlar dedilər ki, qabaqdakı evdir. Bax, o evdə dedilər. O tərəfdə də kənddir. Bu kənddə də 4-5 ailə yaşayır bildiyimiz qədərilə. Sadəcə biz istəyirik birinci bura gedək, yoxlayaq. Biz də 90% əminik ki, o evdir. Çünki Nabat filmində bir tövlə var idi, bir də ev var idi və görüntüyə görə, köhnə olmasına görə üstəl kənd, o tərəfdə kənd cəmatın kafedə dediyinə görə buradır. Yəni ki, bu evdir. Onlar istəyirik birinci bura gedək, sonra qayıdaq kəndə də başlayacaq. Çünki Nabatın kənddə də qadrlar var. Amma yol üstü meyvə ağacı tapmışıq. Və Əmir Vüqar dəhs edir ki, nəsə dərsin. Mən də sən Muradı qaldır, Murad dərsin. Dadına bax gör necədir. Öpəb bəl çaldım. Şirindir. Başqa variant yoxdur, çıxmalıyıq. Mən o evə inanmıram. Düşünürəm ki, bu tərəfdə təpənin arxasında çevirdi. Yo, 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 o evdir. Biz belə başa düşürük ki, bu yol əvvəl olmayıb. Burada olabilsin, Nabatı çəkin vaxtı cığra açıblar, maşından gəldilər və evi tikiblər. Sadəcə hələ də bir o evdir, yoxsa bu tərəfdə təpənin arxasındakı evdir. Belə. Başımay. Murad deyir ki, buradır. Aa, burada zabor olub. Ola bilsin buradır. Gəl bir tərəfdən qalxaq. Yox, məncə burada adam yaşamır. Sadəcə yox, dağın evi bu boyda deyildi yox, balacaydı. Bu o ev olmaz. Bu çox qəlizdir nəsə. Nabatın evi bir otaqlı sağda idi. Yox, bura ora deyil. Bura ora deyil, yox. Yanlış yanlış. Hocamay. Bura hə, məktəb zad olub bəlkə də. Bura? Yəni oradır. Burada nə var dedin? Ha, burada aleykozlar falan var. Minalar, fugas. Bura yəqin hərbi dərsi sinifi olub. Kili nə yazılıb? Yoxlama imla. Maşallah qonşumu, nə qonşuluqda ki, dükandan uşaqları üçün konfet, peçeni, halva, qoz və fındıq aldı. O şey, maşallahın yoxlama imlası. 82-ci ilə durdun. Bəli. Deməli, məsələ nədir? Elçin müəllimlə danışdıq. Nabat filminin rejissoru ilə. Dəqiqləşdirdi ki, görəsən, həqiqətən mi? Baxın, o evdir.
Nabatın çəkildiyi ev ya yox. Çünki filmdə orada ağac var və tövlə var yanında. Ağac ehtimal edirdi ki, gətiriblər məhz film üçün falan. Dedi, deyən tövlə də yoxdur. Elçin məmlən dəqiqləşdirdi, dedi, bəli, o dağılmış məktəbin yanında ev var. Sadə, ağac ora gətirilib film üçün qoyulmuş və o tövləni də söküb yerdə əhaliyə veriblər desən. Yəni film çəkilişindən sonra ehtiyac olmayıb. Çox xoşbəxtdir ki, nəhayət gəlib çatmışıq. İndi gedib ora çataq onun yanına. Belə. Yəni, ola bilsin ki, kimsə bu videoya baxa və yolları lağıca düşdü. Gəlib Nabat filminin çəkildiyi məkana baxmaq istəyə. Böyük ehtimal ki, Nabat filmini çox adam izləməyib. Ondan əminəm ki, illər keçəcək Azərbaycan sinemasının qızıl fondunda olacaq. İndidən, mənə görə indidən o həmən fonddadır. Sadəcə, o qaldıqca daha da dəyər qazanacaq. Onda daha çox insan bura gəlir. Ehtimal ki, o vaxtı bu video adamlara da faydalı ola bilər. Murad artıq dağın başındadır. Bugar, bəlkə burada abxod var, abxodla qalxmalıyıq. Bura qalxmaq həqiqətən çətindir. Xüsusilə hikinglə məşğul deyilsənsə, ya da dağlıq ərazidə yaşamısansa, tez-tez getmirsənsə, nə bilim, ayaq əzələləri möhkəm deyilsə, nəfəsi tənzimləmək, hər hansısa idmanla onu özvə alışdırmamsansa çətin dəqiqətən. Çünki biz buradan gəldik, bəlkə də bunu atarsa, haradansa başqa yerdən yolu var, bilmirəm, amma biz buradan, oradan belə bura qalxmaqdır. Mən arada fikirləşirəm ki, bu Şuşaya bizim sus təyinatları qalxanda oraya həqiqətən çox yaxşı hazırlıq görüblər. Çünki adamlar həm silahla bir cür qalxırlar. Düzdür, bizdə də çanta var. Amma nə bilim, onlar döyüş şəraitində susuz qalxırlar da o yolu. Və orada yəqin ki, 100% qayalar bundan daha çıldırımdır. Belə. Şuşalar oradadır. Nəhayət ki, istədiyimiz yerə gəlib çatdıq. O bayaqçı məktəbidir. Bura Nabat filminin çəkildiyi evdir. Mən şəxsən çox xoşbəxtəm da oradan. Bura gəlib çıxa bildiyimi öyrə çox xoşbəxtəm. Kənddən yol gəlir. Biz oyanla gəldik, dağa çıxdıq da. Amma yəqin ki, bu kənddən gəlir yol. Bu həmən Murad demişkən, poetik tövlə. Nə bilim, bura qədər gəlmişim, istəyirəm buranı da göstərim hər şeyi. Bunları rəssamlar tikib, əgər yanılmıramsa, Şahin Ağayevdir, deyəsən rəssamın adı. Şahin Zaur da bilməm, işləyib burada işləməyib, Abdullayev. Amma rəssamların işidir bu. Ola bilsin, ustalarla falan bir yerdə işləyiblər, amma... Belə də hələ qalıb. Kat edeyim, yaxşı. Bu qarın istəyi ilə. Belə bir səhnə qurduq. Nabat xala! Hoş gəlmişsin. Apayetik səhnə var budur, bıraq. Yəni, kadra bax. Kompozisiyasını verir. Ay, sağ ol. İş olaması yaxşı deyildi. Cəzə qala bilərsin, spalinmə şokun olsa və yaxud da döyüş şəraitində olsa. Bax, Nabatın gəldiyi səhnə məncə əlində süd olan oradan gəlib. Çünki orada daha çox oxşuyur ona. Elə bil, buradan panoramaya qalxıb kamera. Çeqa, vara. Nabat, burada yemək hazırlayırdı məncə bu tərəfdə. Haradasa bu ərazidə çimirdi. Burada bir şalman vardı ortada. Buranın geçən küləyi tutur. Haradasa 6 il əvvəl çəkilib. 2021-di, 2015-də çəkilib məncə. 13-14-də? 15-də. Ola bilər. Onda 6-7 il əvvəl.
Evet. Ela. Burada da aldı Galante. Tek kibret vizit. Ne oldu? Ben ben ışık düşsün diye. Ben de üstüne geçeceğim. Burada çok acıcıydı ya. Berk'ten danışılır ki ses düşsün. Hayda. Hadi bir de kimden o senkronu? Bir bu da diktafona yazıp senkronu getirdi. O da ses yazıp telefonu. Bak cam ver. Hele. Ama şu gazı da var. Bravo. Saat 12-15 dakika kalmış. Lahızdan çıktı. Saat haradasa? Saat indi 2'dir. Biz təxmini 15 dakikadır ki çatmışıq bura. Olar da 15 dakika. 2-15 dakika almışız. 2 saat arada çatdıq. Hələ kəndə getməmişik. İndi deyirəm kəndə deyilir, bəlkə də getməyik. Amma nabat filmi burada çəkilib. Bu qədər. Bu qədər. Yəni həqiqətən yer gözəl seçilib. Orada dağda bir dənə atda var indi. Alınsa göstərək. Mənə maraqlı gələn nədir? Orada mən kameranı qoyanda, telefonu qoyanda çəkilsin. Filmdə belə bir səhnə var. Əvvəlində yox. Deyəsən kişi öləndən sonradır. Orada səhnə var, qapı açılır, bağlanır belə səs. Elə bil ki o ruhu qalıb. O qapı külək vurur, açılır, bağlanır. Mənə ləzzət elədi bir. Şey var, ev düzdür, film neçə ilə çəkilib. Ev qalıb belə sanki boş-boşuna amma enerjisi qalıb. Enerjisi qalıb. Yəni nə mənada? Mən bilirəm ki bu da görə rəssam var bura gətir, hər şey qaytar əvvəlki versiyaya. Yenə də o həmin formanı aldı. Siz bilmirəm bu hissi yaşamışsınız, yaşamamışsınız. Məndə misalsın o yenidir ki, yəni belə hansı baxdığım bir filmi yəni gəlib burada canlı onu görmək. Mənim üçün... Öz də özəlliklə yəni şəhərdə falan da deyil, çox uzaq bir yerdə onu gəlib... Dağın başında. Gəlib ora çıxmaq, yəni onun əziyyətini çəkməyə gəlmək, düzdür. Öz də piyada. Hə, yolun böyük hissəsi maşınla gəlmək mümkündür. Sadəcə belə bir söz var da, deyir. Bəzən məqsədə doğru gedən, məqsədə çatmaqda deyil xoşbəxtlik. Xoşbəxtlik məqsədə doğru gedən yoldadır. Hə. Mən şəxsən onları istəyirdim ki, piyada gəlir. Lahıcdan bura piyada gəlmişik. Hə. Yəni, bəlkə də o vaxtı bu film çəkəndə bura heç yol olmayıb. Ola, böyük ehtimal ki, olmayıb. İndi də prinsipsə çaydan bu yana elə yol yoxdur bura. Amma o vaxtı bilmirəm, o asfalt yol olub Lahıcdan oraya ya yox. Hər halda bilirik ki, film çəkiləndə bura set heyətindən bəziləri piyada gəliblər bu yol. 6-7 il keçib də bu biraz daha asvoyenli turistlər demişkən bu yanlar. Mən zövq aldım. Doğrudan. Mən bir xoşbəxtlik yaşayıram ki, onu sadəcə yaşayan bilir də. Sizdə necədir? Murad, sən də nədir? Məndə də Mirvqarın dediyi hiss var ki, baxdığım bir filmin çəkiliş ərazisini görmək ayrı bir his, enerji verir adama. Mən də xoşbəxtim. Orada da bir at var. Ağlımıza Tarkovski gəlir. Mülqar təşrif edir ki, evi yandıraraq Tarkovskiyə salam göndərir. Tarkovskiyə dis atar sona qədər. Ya, bu evdə onsuz ki, Allahsız bir şey qalmayıb və mən istəməzdim buraya. Bu ev mənə elə edir ki, fərz eləyir, kimsə nə vaxtsa gedir, nəsə vəziyyət belə yatırır ki, tək qalmaq istəyir, gəlib burada qala bilər. Ola bilər. Yəni, bəlkə də bu ev, bəlkə də bu ev indi ona xidmət eləyir. Bəlkə kimsə də illər ərzində gəlib burada qalır. Gələcəkdə burada sinema aşiqlərini bura toplayıb bir şeylər eləmək olar. Biz bura gələcəkdə bir söz deyirik də. İlahi, eşqi sinema ilə qıl aşina bizi. Bəli. Bəli. Sinema eşqi ilə bu boyda yalı gəldik. Sinema eşqi ilə qıl aşina bizi. Bəli, yəni əslində bundan iki dəfə də çox yol olsaydı, ona hesablayıb, o səbri yığıb ona uyğun adam hərəkət edirdi. Belə tövsiyə edirdi. Tövsiyə edirdi deyəndə bu məcbur deyil. Yəni kimsə ola bilsin ki, o da baxa nabat filminə bəyənə deyə ki, mən də gedim ora. Bu videonu da görə gedə. Kimsə baxa deyir ki, bu nə mənasız şeydir, nə mənasız filmdir, ümumiyyətlə niyə getdi ora? O da ola bilər. Yəni normal bir şeydir. Biz şəxsən xoşbəxtiyiz. Üçümüz də o filmə baxıb bəyənmişik. Oradan bir enerji hiss eləmişik və gəlib ona biraz real həyatda toxunmaq istəyirdik. Ona elə gəldik bura. Və zərrə qədər də peşman deyilik. Bəli. Bəli. Belə. Ayrılırıq. Belə.
danışmaqda çətinlik çəkirik. Sağ ol, Nabat. Məncə risk eləmə. Çıx dağlara. Nəsimin, hər vaxtınız xeyir. Nəsə sözünüz var, sən Elçin Məhəmmədə deyə bilirsiniz. Allah canını sağ ol, arada vaxtı olanda gəl bir fırlançı buralara. Neçə il əvvəl görüşmüşsünüz burada? 2013-də. 13-də. Nabatı 2013-də çəkirdilər burada. Aha, siz iştirak edirdiniz filmin çəkilişlərində. Həla. Adınız necə idi? Seyid Əzim. Seyid Əzim. Kənddəyik. Poetik. Poetik armud. Ya, almadı bu. Poetik alma. Almadı poetik olarmış. Aa, foto səhnəsi bəlkə burada çəkilib. Rövşənin çəkildiyi səhnə. Nabatda bir səhnə var. Nabat şəhid olmuş oğlunun fotosunu axtarır. Və bura gəlir. Rövşən Ağayev deyəsən, həmin fotoqrafın rolunu oynayır. Ha, fotoda ayrı adamdır, düz. Bu kənddə həqiqətən deyəsən 5-6 ailə yaşayır. Çünki evlərin çoxunda baxırıq, yaşayış yoxdur. Burada kimsə yaşayır deyəsən. Bura qəbirsanlıqdır deyəsən, köhnə qəbirsanlıq. Buradan yol var ki aşağıda, gəl buradan düşək. Biz ora qayıtmalıyıq. Gəldik nəhayət yerində qalxdığımız yerlə. Çayın kənarına. Bitti. Uşaqlar gedib çıxdığımız yerə baxır, indi təəccüb edirlər ki, biz hara çıxmışdıq. Biz gəldik oradan. Buradan düşdük, getdik, buradan çıxdıq, getdik, buradan qalxdıq ora. Orada ev var, Nabatın evi oradaydı. Oradan getdik kəndə, oradan klub edədik, gəldik yenə bu yolla qayıtdıq bura. Uşaqlar, siz? Çox. Çox, ha? Çox, yorğun sənə. Vəsə, bu qədər. Nabatın evinə getdik, həftə Siyov kəndinə, Siyov ya Siyov, bilmiyorum, nə cür bitir. Həftə Sov və ya həftə Siyav. Ya həftə Sov, həftə Siyav və yaxud da həftə Siyav. Amma şöyle... Həftə Sov və həftə Siyav, başqa bir şey. Tabelada başqa şey göstərirdi. Ha, o nəsə başqa bir şeydi. Bu qədər, burada videonu bitirəyim məncə. Telefonda yerdə qalmayıb. Belə. Nə videonu nə like eləmək lazımdır, nə bölüşmək lazımdır, heç nə eləmək lazımdır. Sadəcə olaraq baxıb zövq alın. Belə, bu qədər. Hələlik.